Bu gün sizə əvvəlcədən Forms-da hazırladığımız hər hansı tapşırığı, quizi, testi istədiyimiz sinifə necə yerləşdirməyi göstərəcəm Teams-dən, adi zə telefonla elə. Teams proqramını açırıq, siniflərimi göstərir. Məsələn, mən 6-cı sinifdə bir e, test əlavə eləmək istəyirəm. Burada fənlərimiz görünür. Tutaq ki, məndə coğrafiya, Azərbaycan dili və s. Bunlara yox, general, ümumi kanalına girirəm. Ümumi kanalının digər bölməsində ödəvlər var ödəvillərə vururam. Burda sinifə təhkim olunmuş tapşırıqları görürük. Məsələn, bir tapşırıq təhkim olunub. İndi əlavəsini necə əlavə edə bilərəm? Yuxarıdakı üstə gəl işarəsi var. Fikir verin, sinifin adının yanında. Onu vururam. Gəlir yeni tapşırıq, yeni test və s. Mənim əlavə eləyəcəyim testdirsə, yeni testi vururam. Və avtomatik bu formlar proqramına keçid verir. Biraz gözləyək, açsın. Görürsüz burada mənim hazır olan testlərimi göstərir, hazır olan testlərimi. Və yeni test sözü var. Yeni testi vurub yenisini tərtib eləyə bilərəm və yaxud da ki, hazırlardan birini sinifə deməli ə, təhkim eləyə bilərəm. Aydındır necə? Məsəl üçün mən burada bir deməli ə, testi vururam və irəli sözü gəlir. Yəni bu üsulun asanlığı ondadır ki, bəzən Forumsun özündən yax tapşırıqlar bölməsindən girəndə sinifi tapmaqda çətinlik çəkirlər. Ona görə də biz istədiyimiz sinifin əvvəlcə forumsta hazırlayırıq testimizi, sonra isə Teamsdə istədiyimiz sinifin genel bölməsindən tapşırıqlara girib bunu əlavə edirik. Burada seçimlər göstərir, məsələn, başlıq gərəkli. Tutaq ki, mən burada hər iki bundan əvvəldə təkrar 1 var. Onun adını qoyuram, məsələn, təkrar 2 məsələn təkrar 2 coğrafiya 6 məsəl üçün sonra burada faylın özünü görürük xal durumunu göstəribdi atanacaq kişi baxın sinifi göstərib kimlərə gedəcək bütün şagirdlərə bunu dəyişə bilərik sonra son tarix nə vaxtdır məsəl üçün mən qoyuram tutaq ki 31 Dekabr 23:59 aşağıda saatı göstərir. Bir də burada ödəf bildirimlərini bu kanala göndər. Genələ göndərdi. Mən bunu coğrafiya fənninin kanalına göndərmək istəyirəm ki, ümummə yox coğrafiyaya getsin. E, Sinifdəki yaradılmış fənn kanalları görünür. Coğrafiyanı seçdim. Bassılma aşağıda görürsüz coğrafiya və ata, yəni əlavə etdirdən asılılıq interfeys dilini dəyişə bilər. Əlavə et vurdum. Baxın, artıq e, təkrar ikidə düşdü bura və bir azdan həm bildirişlər bölməsinə həm də ki ə, fikir verin bildiriş gəldi artıq. Bir ə, deməli təkrar iki coğrafiya adına bir ödəv əlavə olundu. Biz bunu şagirdin interfeysi ilə girsək görə biləcəyik. Məsəl üçün mən nümunə üçün bir şagirdimin ə, paroluna girim. Və biz o şagirddə görəcəyik ki, bildiriş gəlibdi. Diqqətlə baxaq, demək ə, Görünüşsüz atamalar bölməsini açdı və burada göstərir ki, 2 dənə tapşırığı var və bildirişlərdə də bir bildiriş var açaq. Görürsüz, e, hansısa müəllim deyir ki, tapşırığı əlavə elədi, burada da görünür. Tapşırıq bölməsində də görünür və sinifə də girsək, o e, deməli sinifdə də düşmüş olacaq. Məsələn, e, ümumi kanalda ödevlər bölməsini açanda yenə də şagird bunu görə biləcək. Görürsüz yenə də düşübdür. Plusdakı baxın şagirdin coğrafiya kanalında paylaşmışdım. Coğrafiya kanalında da bir oxunmamış mesaj var. Onu da açıram. Görürsüz. Burada birbaşa chat bölməsinə mesaj kimi düşüb. Ödəvi görüntülə vursa birbaşa e, deməli tapşırıqlar bölməsini açacaq və testi açıp işləyib göndərə biləcək şagird. Bu ümumi kanalda da düşməlidir. Bayaq düşməmişdi. Baxaq görək. Yox. Hə biz coğrafiya kanalını seçmişdik. Ona görə ora düşəcək. Saludos.